Sami bəy, salam, həmişə azadlıqda. Sağ ol bəy, Allah şükür. Bir neçə gün bundan əvvəl saxlanılaraq 30 sutka inzibati qaydada həbs olunmuşdunuz. Bunun səbəbi nə idi? Səbəbi məlumdur. Yəni Bakıda, Bakı şəhərində diktator aksiyasını başlatdığıma görə həbs olunmuşdum. Mən düşündüm ki, bir ən azından bir 10 il, 15 il verərlər də. Çünki üzümə qarşı dedilər ki, istəsək sənin evindən tankın lüləsi də çıxa bilər, hər bir şey çıxa bilər. Əlbəttə ki, tək olduğum məqamda, yəni hamıya aydındır ki, bu Azərbaycandayıqsa, Azərbaycanda yaşayırsa bu mümkün. Sami bəy, necə baş verdi həbs olunmağınız? Bir qısaca məlumat verərdiniz. Ümumiyyətcə, sizi belə deyək də, çoxdandır izləyicilər gözləyirlər ki, görək Sami Rəşilov kimdir? Öz şəxsi təşəbbüsüm olmuşdu bu, çünki çox adla bağlamaq istədilər, bunu Orduxan təklif edib, Tural Sadıqlı təklif edib, Məhəmməd Mirzəli təklif edib. Sadəcə öz printerim, özüm düzəltdiyim evdə şəkil vasitəsilə avtobuslara yapışdırmışdım, binədə yapışdırmışdım, Koroğlu metrosuna, son mənzildəki Prezident aparatı yaxınlığına həmin o şəkili yapışdıranda orada tutuldum və 9-cu polis bölməsinə gətirildim. Səbahir ayın 9-cu polis bölməsinə. Heç bir təzyiqlər olmadı. Yəni, ki, məsələn, şəhər qara yaxmaq lazımdır öldə. Heç bir təzyiq olmadı. Sadəcə olaraq bizim kimi müxalif fikirli insanlara bu polis deyim, hakimiyyət adamı deyim, bizə niyə vətən xaini kimi, bizə niyə düşman kimi baxırlar, mənə çox maraqlıdır. Mən bunu çox yerdə demişəm ki, müharibə olarsa birinci mən gedəcəm qabaqda. Yəni, mən vətən xaini deyiləm, mən də bu vətənin övladıyam. Amma çox təəssüf ki, üzümə qarşı dedilər ki, düşmənimizin biri az idi, sən deyilər, çatmırdın. Mən bir də qeyd edirəm, mən sizin düşməniniz deyiləm, mən də bu xalqın nümayəndəsiyəm. Harada deyildi sizə, kim dedi bu sözü? Elə hər yerdə də, elə mənə baxan da düşmən gözündən baxır da, elə söhbət bu. Yəni polislərdən söhbət gedir. Bəli, polislərdən söhbət gedir də. Bir nəqədə inzibati olan yerdə, barmaq izi götürüləndə, şəkilini çəkəndə. Yəni hər bir polis maraqlanan ki, nə üstə gəlmirsən, nə inəmirsən. Onda dedilər ki, düşmənimizin biri də az idi, sən çatırlar. Sami bəy, saxlanılanda bayaq qeyd etdi, siz sizin ailəzi hansısa təzyiqlərdir? Bəli, çox, bayaq da qeyd elədiyim kimi, çox dərinliyinə getdilər ki, bu kimin təşəbbüsü olub, necə var, hamısını qeyd elədim ki, evdəki kompüterin vasitəsilə düzəltmişəm. Ondan sonra, sağ olsunlar, 7-dən polis əməkdaşı gəliblər, giriblər mənim evimə, qadın xeylağında var ya qorxutmağa, 7 dənə, yoxsa 8 dənə polis əməkdaşı gəliblər, kompüterlərimi, fotoaparatımı götürüblər. Ailəmə də sonradan qonşular vasitəsindən deyiblər ki, əgər sən partiya üzvüsənsə, səni də həbs eləyəcək, uşaqlar da detoma yollayacaq, uşaq evinə yollayacaq. Nəyə lazım idi? Axı, mən tutmuşsam, mən sənin əlindəyəm də. Nəyə lazım idi ki, elə sözləri demək ki, Bu sözləri sizin həyat yoldaşınıza deyib. Bəli, bəli. Həyat yoldaşıma dedilər ki, qonşu gəlib deyir ki, bu dəqiqə polislər qapının ağzındadır. Əgər, bir də qeyd edirəm, əgər hansısa bir müxalif partiyanı üzvüsənsə, səni də həbs eləyəcək, əgər bu işdə sənin təşəbbüsün varsa. Yenə edirəm, hər bir insanın ailəsi var da, fərqi yoxdur. Polis olursan, kim olursan ol, sənin də ailən var da, sənə ailəvə qarşı bu hərəkət olunsa, xoşuna gələr, heç kimin xoşuna gəlməz. Ondan sonra da deyiblər ki, heç bir medianı bıraxmayı və heç bir real partiyasının üzvüyəm də mən. Deyir, heç bir realçını bıraxmayı və belə-belə söhbət, çirkin-çirkin söhbətlər, lazımsız bir söhbətlər. Saxlanılandan sonra sizə inzibati qaydada həbsi hansı məhkəmə verdi, hansı rayon məhkəmə? Səbahir rayon məhkəməsi verdi, Aytən Əliyeva. Yəni, bütün müxalif fikirli insanlara, yəni polisə müqavimət, yəni maddəsinə 30 sutka,
Orada sən nə sübut eləyəsən ki, mən polisə müqavimət eləməmişəm. Sübut eləsən sənin sözlə qulaq asan var ki, sən polisə müqavimət eləmişsən və yoxsa yox. Heç bir müqavimət olmayıb polisə. Sadəcə olaraq, demirsiniz, demokratiyadır. Fikrimizi bildiririk də, kimsə təqqir eləmirik ki. Yəni, fikrimi, azad sözümüzü deyirik də. İnzibatı həbsizdən sonra apeliyasiya məhkəməsində şikayət veririz. Avropa məhkəməsində vermək İnşallah, Allahın köməkli ilə. Əlbəttə ki, nəyə görə də verməyək? Sən məni apar həbs elə, 30 sutqa sən məni apar həbs elə, günahsız olduğum yerə. Deyirsiniz ki, Azərbaycan demokratik respublikadır. Demokratiya, əgər demokratiya varsa sözümüzü deməliyik, də düzdürmü? Əgər ondan əvvəl də dediyim kimi diktator aksiyası keçmişim, həqiqətən də bir də deyirəm. Faktiki, Azərbaycanda diktatura rejim hakimiyyət sürür. Mən evdə gələcəyin əskərini böyüdürəm, gələcəyin anasını böyüdürəm. Mən əskəri bir qarın ac, bir qarın tox, mən necə böyüdə bilərəm? Hansı bu demokratiya düz gəlir ki, hansı bir demokratik hərəkətlər düz gəlir ki, sözün düzün deyəni apar sal çəhəri. Məndən yanaşı cəhbəçi qardaşlarımız da çox idi orada. Yəni, onların da bir sıra o inzibatda, əlbəttə ki, bilirəm ki, bunların hamısı tapışılmış bir şeydir. Divara yazıb vurub qayda qanundan. Halbuki 16 günümdə mən evlə əlaqə saxlaya bildim. Bayaq da qeyd elədiyim kimi, yenə də qeyd edirəm. Bizə elə bir gözdən baxırlar ki, elə bir biz vətən xainiyik, nə telefon danışığına, hətta vəkil olmasa heç bizi görüşə də bıraxmazlar. Nə demək istəyərdiniz gənclərə, ictimai fəallara, sizdən örtü xeyli insanlar rahat oldu, belə deyək, yeriz bilinmədi bir neçə gün. Sonda nə demək istəyərdiniz media nümayəndələrinə? Media nümayəndələrinə demək istəyərdim ki, hamımız mübariz olaq. Hamımız mübarizəni iki kimi aparaq. Heç kimin elə hamıya aiddir. Heç kim öz maraqları üzərində qurmasın və yaxud da ki, hakimiyyət maraqı üzərində qurmasın. Bunu demək istəyərim.